Gidiştin eşqin məhlinə, narın çalxan, narın sevkin, narın yüz. Dost səni bağına mehman eyləsə, almasın dər gülün ilə narın yüz. Dikdirib sən qəsir, eyvan oda sən, o nökərin, o sevdiyin o oda sən. Qıya baxdın, məni saldın oda sən, insaf eylə gəl könlümə narın yüz. Aşıq olan sözün deməz tərsinə, tər gezən dünyada gedər tərsinə, tərsinəyə qismət olsun tərsinə, narın üzə qoy sökənsin narın üz. Rüsxət ver sözümü deyim qayımağa, yuyar qəssal qədim yükər ya qayımağa, ləzzət verər var qatanda qaymağa, qaymaqdan da şirin olar narın üz. Gətirdin rəngimə sarı dur gedək, bu sınıq könlümə sarı dur gedək. Əsgərəm bizə sarı dur gedək, biz dərdimi eyləyib sən narın üstü.